Bu il Azərbaycanda judonun 50 illiyini, yubileyini qeyd edirik. Təbii ki, bu 50 ildə Azərbaycanda bildiyiniz kimi 2 Olimpiya çempionu, bir dünya çempionu və bir neçə Avropa çempionları və mükafatçıları var. Artıq biz qalib ölkəyik və bütün dünya bunu gördü. Təbii ki, bu günləri Azərbaycan judo idmanları dünyada ilk 10-luqda gedir. Yəni bu böyük bir rəqəmdir. Və bu günləri Azərbaycanda sürətlə judo idman növündə inkişaf gedir. Hətta bizim loqomuzdan belə dəyişildi, yığma komandaların yanaşma dəyişildi. Çünki bilirsiniz ki, hər ildən ilə bütün dünyada inkişaf gedir və o cümlədən Azərbaycan da inkişaf eləməlidir və dəyişilməlidir ki, o dünyaya ilə ayaqlaşaq. Judo idman növü Azərbaycanda dünyada olduğu kimi Azərbaycanda populyar olsun. Biz bütün regionlarda judo məktəbləri tikilir və hələ məktəblər var, onları yenidən remont olunur və judo regionlara biz zallara, komplekslərə, zallara, idman zallarına tatamilər paylanılıb, judo güllər paylanılıb. Hər bir şərait qurulur ki, Azərbaycanda judoçular gələcəyin Olimpiya çempionları, dünya çempionları və Avropa çempionları geçirsin və məqsəd odur ki, Federasiyanın rəhbərinin məqsədi odur ki, bütün yeniyetmələr, gənclər judo idman növünə məşğul olsun və bu günləri bu arenada çətinlik çəkənlər belə, hansı ki gələ bilmirlər, biz onlar üçün transport təşkil olundu və hansı ki bura doğrudan da bu zala gəlib baxmaq istəyirlər, amma gələ bilmir, biz onlar üçün bir şərait qurduq ki, onlar gəlsinlər, burada əyləşsinlər, yarışa baxsınlar və yarışda da iştirak edən Avropa, dünya Olimpiya çempionlarına baxsınlar və özləri də gələcəkdə böyüyəndə tatam üzərində özlərini hiss eləsinlər ki, yəni bu Olimpiya çempionu olmaq böyük bir şeydir. Sadəcə olaraq ona əziyyət tələb edir, güc tələb edir və onlar da bu işlə məşğul olsunlar, idmanla məşğul olsunlar ki, gələcəkdə də bu arenalarda özlərini görsünlər. Və bu günləri məqsəd odur ki, yeniyetmələr, gənclər, böyüklər bir yerdə məşqlər olunur, məşq edirlər. Bir onu da qeyd eləmək istəyirəm ki, bu illəri judonun 50 illiyi olduğu kimi Milli Olimpiya Komitəsinin də 30 illiyidir və onu vurgulamaq istəyirəm ki, Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyev həm də Milli Olimpiya Komitəsinin prezidentidir və Azərbaycanda idmanın inkişafı məhz oradan başlayır. Çünki bizim hörmətli prezidentimiz İlham Əliyev, onun ailəsi, birinci vicə prezidentimiz Mehriban xanım Əliyev və bizim idmançılarımız Avropa Dünya Olimpiya oyunlarında güləşəndə onlar gəlirlər, tribunada əyləşirlər və öz vətəndaşları üçün böyük bir motivasiyadır. Bu il Azərbaycan judo üzrə İPSA Dünya Çempionatı keçiriləcək. Təbii ki, bu onu göstərir ki, judo idman növündə fərqi yoxdur, sağlam, qüsurlu və bu hər bir kateqoriyada judo idman növü ilə